Deyirlər, həyat bir güzgüdür. Sən ona gülümsəsən, o da sənə gülümsəyəcək. Odur ki, gəlin bu sabahımızı təbəssümlə açaq və ətrafımızdakılara da bu müsbət enerjini ötürə bilək. Sabahınız xeyir olsun. Uğurun bir sirri də günə səhər tezdən, ATV səhərlə başlamaqdır. Çünki bizimlə siz məlumatlı olacaqsınız, məlumatlı olmaqsa hazır olmaq deməkdir. ATV Səhər efirdə öz işinə başladı. Bu yaxın 2 saat ərzində isə sizinlə biz olacağıq. Mən Jalə Həsənli və həmkarım Şahin Əliyev. Bugün nələrdən xəbərdar olacaqsınız? Qısaca nəzər salaq. Dünyada siyasi sabitliyə dair statistika aparan Numbeo xidməti 2018-ci ilin ən təhlükəsiz şəhərlərinin reytingini açıqlayıb. Sevindirici haldır ki, siyahıda ön yerlərdə paytaxtımız Bakının da adı var. Bu isə ölkəmizdə siyasi sabitliyin yüksək olduğunun göstəricisidir. Bəs bu sabitlik ölkəyə iqtisadi baxımdan necə təsir edir? İndi biləcəyik. Azərbaycanda hökm sürən siyasi sabitlik ölkənin bütün sahələrində özünü biruzə verir. Əhalinin rahat yaşayışını təhlükəsizliyini təmin etmək baxımından siyasi sabitlik mütləqdir. Beynəlxalq qurumlar tərəfindən hazırlanan bir çox reyting cədvəllərində paytaxt Bakı dünyanın ən təhlükəsiz şəhərlərindən biri kimi göstərilir. Azərbaycan özünün yaxın keçmişində, əslində 20-25-30 il bundan əvvəlki dövr çox da uzaq keçmiş sayılmaz. O illərdə bizim məkanın bir sülh qovşağına çevriləcəyini ağla gətirmək mümkün deyildi. Heç şübhəsiz ki, bu ötən 10 illər ərzində öz-özünə baş vermədi. Azərbaycanın təhlükəsizliyinin birinci növbədə təminatı onun iqtisadi, siyasi, diplomatik addımlarına bağlıdır. Bugün Azərbaycan vətəndaşları azad və təhlükəsiz şəkildə hərəkət edə bilirlər. Üstəlik ölkəyə təşrif buyuran turistlər də sərbəst formada gəzmək və istənilən çətinlik zamanı hüquqlarını qorumaq imkanına sahibdirlər. Bu isə ölkəyə turist axınını təmin edən başlıca şərtdir. Stabillik Azərbaycan iqtisadiyyatı üçün bir tərəfdən təbii ki, imkan verir ki, ölkəyə daha çox turistin cəlb edilməsinə nail olmaq mümkün olsun. Azərbaycana gələn turistlərin sayında artımlar var və yalnız 2018-ci ilin 9 ayında Azərbaycana gələn turistlər yalnız kredit kartları vasitəsilə 1 milyard dollardan artıq ödəniş ediblər. Və bütövlükdə Azərbaycan turizm sektorundan il ərzində 2,6 milyard dollara yaxın gəlir əldə edir. Siyasi sabitlik həm də investisiya qoyuluşu cəhətdən digər ölkələr üçün əlverişlidir. Yəni, xarici şirkətlər öz biznes imkanlarını genişləndirmək üçün daha təhlükəsiz ölkələri üstün tuturlar. Bundan başqa, bir çox beynəlxalq əhəmiyyətli layihələrin gerçəkləşməsi üçün də prioritet təhlükəsizlik və sabitlikdir. Xarici sərmayənin cəlb olunması artıq dərəcədə bundan asılıdır. Hansı bir korporasiya, hansı bir beynəlxalq şirkət gəlib bu ölkədə iş aparacaq ki, orada risklər böyükdür və böhranları idarə etmək mümkün deyil. Ya yerli təhlükələr var və ya xarici baskılar mövcuddur. Son 15 ildə Azərbaycan iqtisadiyyatının 250 milyard dollarlıq investisiya cəlb edilib. Bu onların əhəmiyyətli hissəsi xarici investisiyalardır və xarici investorlar adətən demirlər ki, həməşə siyasi baxımdan stabil olan ölkələrə investisiya edir. Cənub qaz dəhlizi regional deyil, eyni zamanda qlobal əhəmiyyət daşıyır. Cənub qaz dəhlizi investisiya tutumu 40 milyard dollardan çoxdur və bu kifayət qədər xüsusən Asiya və Avropanı birləşdirən bir enerji layihəsidir və Xəzərdən başlayıb Avropa, İtaliya qədər uzanan bir layihədir. Ölkədə sabitlik yaratmaq hər bir dövlət üçün ən önəmli faktordur. Bu, həm də öz vətəndaşının sakit və rifah halında yaşaması deməkdir. Azərbaycan üçün sabitliyin qorunması böyük uğurdur və bu uğur iqtisadi inkişafı tətikləyən ən başlıca mexanizmdir. Parlamentarilər payız sessiyasının növbəti iclasına hazırlaşır. Bugün Milli Məclisin plenar iclasında əsas müzakirə mövzusu əlbəttə ki, 2019-cu ilin dövlət büdcəsi layihəsi olacaq. Deputatlar ikinci oxunuşda büdcə zərfinə aid öz təkliflərini bildirəcəklər. Noyabrın 30-unda isə müzakirələr davam etdiriləcək. Bununla bərabər millət vəkilləri bir sıra başqa qanun layihələrinə də baxacaqlar. Milli Məclisin payız sessiyasının növbəti iclaslarının vaxtı məlum olub. Parlamentin mətbuat xidmətinin rəhbəri Akif Təvəkkülüoğlunun ATV səhərə verdiyi məlumata görə, növbəti iclaslar bugün və noyabrın 30-unda keçiriləcək. Qurum rəsmisi bildirib ki, iclaslarda bir sıra vacib məsələlər müzakirəyə çıxarılacaq. Hər iki iclas üçün gündəlik artıq müəyyənləşib və gündəliyə 58 məsələ daxil edilib və bu 58 məsələ hər iki gün keçiriləcək iclaslarda müzakirə olunacaq. 2019-cu il büdcəsi həm də büdcə paketinə daxil olan digər sənədlərin müzakirəsi keçiriləcək ikinci oxunuşda və ikinci oxunuşdan keçdikdən sonra
Yenə də müəyyən, təbii ki, orada yenə də təkliflər olacaq, yenə müzakirələrdə müəyyən məsələlər ortalığa çıxacaq və 30-unda isə 3-cü oxunuşa hazırlanacaq. Parlament rəsmisinin sözlərinə görə iclaslarda bir sıra qanunlara əlavə və dəyişikliklər nəzərdə tutulub. İclasda ilk məsələ ombudsman haqqında Konstitusiya qanununa dəyişiklik edilməsi ilə bağlıdır. Bir çox məcəllələrə dəyişikliklər nəzərdə tutulur. Vəkillər və vəkillik fəaliyyəti haqqında qanununa dəyişiklik edilməsi, dövlət rüsumu haqqında qanununa dəyişiklik edilməsi, baytarlıq haqqında qanununa, fitosanitar nəzarəti haqqında qanununa dəyişiklik, yeyinti məhsulları haqqında qanununa dəyişiklik. Bir çox məsələlərdir ki, həmin dediyim bu 58 məsələnin içərisində daxildir. Bundan əlavə əmək pensiyaları haqqında, valideynlərini itirmiş və valideyn himayəsindən məhrum olmuş uşaqların sosial müdafiəsi haqqında, bələdiyyələrin əraziləri və torpaqları haqqında, aviasiya haqqında, psixoloji yardım haqqında və digər qanunlara əlavə və dəyişiklik, eyni zamanda düzəlişlər müzakirə olunacaq. Hər bir vətəndaş yaşa görə əmək pensiyasından çıxan zaman ondan 25 il iş stajı tələb olunurdu. Bu staj olmayanda isə müraciət edən vətəndaş pensiyaya çıxa bilmirdi və müəyyən problemlər yaranırdı. Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Xadır Əcəbli əmək pensiyaları haqqında qanuna təklif olunan dəyişiklikləri ATV Səhərə şərh edərkən bildirib ki, pensiya almaq istəyənlərə 25 illik staj hədiyyə olunacaq. Pensiya yaşı çatan insanların böyük əksəriyyəti nə edəsən ki, 25 il staj toplaya bilmirdilər. Bu hesabada onların pensiyasını sənədləşdirmək olmurdu. Çoxlu narahatçılıqlar, narazılıqlar əmələ gəlmişdi. Odur ki, yeni qanunla biz elə bir staj amnistiyası veririk. Maliyyə vəsaitinin hesablanmasında isə 2006-cı ildən bu tərəfə fərdi uçot kartı ilə ödəmələrin həcminə uyğun olaraq onlara demək pensiya hesablanacaq. Bu da demək olduqca önəmli və həqiqətən vətəndaşın xeyrinə olan bir addımdır. Kirayə əmlak bazarında qiymətlər bir qədər ucuzlaşıb. Mütəxəssislər bunu mövsümlə əlaqələndirirlər. Güman edilir ki, payız aylarından gəlməsi kirayə evlərin qiymətinə də öz təsirini göstərir. Bu məsələ xüsusən kirayədə qalan tələbələri maraqlandırır. Bəs indiki qiymət dəyişikliyi onların maddi imkanlarına uyğundurmu və yaxın günlərdə qiymətlərin bu və ya digər istiqamətə dəyişməsi gözlənilirmi? Əməkdaşlarımız daşınmaz əmlak bazarındakı vəziyyətlə bağlı araşdırma aparıblar. Azərbaycan mənzil qiymətlərinə görə postsovet məkanında 8-9-cu yerləri tutur. Bu, həmçinin kirayə mənzillərin qiymətinə də aiddir. Təbii ki, bu qiymətlər şəraitdən və mənzilin harda yerləşməsindən asılı olaraq dəyişir. Xüsusilə dərs mövsümü ilə əlaqədar paytaxtda tələbələrin sayının artması bazarda qiymət artımına təkan verir. Lakin qış fəslinin gəlməsi, havaların soyuması ilə qiymətlər bir qədər ucuzlaşır. Ekspertlərin fikrincə, bugün təklif olunan şərait və yerinə görə mənzillərin qiyməti həm tələbələr, həm də digər vətəndaşların cibinə uyğundur. Tək kirayədə yox, ümumiyyətlə həm kirayədə, həm satışda bizdə qiymətlər, bugünkü qiymətlər məqbul sayılır. Məsələn, 2015-ci ilə qədər olan qiymətlər təbii ki, məqbul sayıla bilməzdir. Çünki əhalinin alıcılıq qabiliyyəti indeksi ilə satış qiymətləri arasında bir uçurum əmələ gəlmişdir. Satış qiymətləri alıcılıq qabiliyyətini üstələyirdi. Amma indi nisbətən vəziyyət düzəlib. Kirayə mənzil bazarında bahalaşma ən çox tələbələrə təsir edir. Onlar büdcələrinə uyğun ev tapmaqda çətinlik çəkirlər. Xüsusən də universitetlərə yaxın olan və yaxşı şəraitə malik evlərin qiyməti yüksək olur. Kirayə qiymətlərindən razısınız? Kirayə qiymətlərindən ümumi götürəndə öz qaldığım evin qiymətindən razıyam, nəyə görə deyirəm? Çünki belə deyək də 400 manata tam komfortlu bir evdir. Belə yəni özüm və uşaqlarla varam, yəni sərf eləmirəm. Yəni belə 250-yə qalır uşaqlarla, yəni gəliri çıxar iş saatından yoruya sərf eləmirəm yəni heç cür. Normaldır. Yaxşıdır. Yaxşı ev tapmaq çətindir, qiymətə bahalı. Tələbə olanlara kirayə tapılmır. 4 nəfər qaldıq, sərf edir, yaxşıdır. Əmlakçılar da bugün kirayə mənzil bazarında olan və 250-400 manat arasında dəyişən qiymətləri qənaətbəxş hesab edirlər. Qışda evlərin qiymətləri onsuz da yəni bir qədər enir, çünki qaz istifadəsi artır, kommunal xərclər çoxalır. Ona görə də ev sahibləri ucuz qiymətə verməyə çalışırlar ki,
evlərinə tez bir zamanda müştəri cəlb edəsinlər və kommunal ödənişlərə bir vasitə dəstək olsun. Daşınmaz əmlak bazarı mütəxəssislərinin fikrincə, kirayə mənzil bazarında qiymət dəyişimi əksər hallarda mövsümi xarakter daşıyır. Buna görə də qışa doğru ucuzlaşan qiymətlərin havaların isinməsi və ölkəmizə turist axınının artması ilə yenidən yüksələcəyi gözlənilir. Hər vaxtınız xeyir olsun, xoş gördük hər biriniz. Ekologiya və Təbii Sərvətlər Nazirliyi, Milli Hidrometeorologiya Departamentinin Hidrometeoroloji Proqnozlar Bürosundan bugünə əldə etdiyimiz hava məlumatı ilə sizi tanış etmək istəyirəm. Ordu, Bakı, Ulfa, Naxçıvan, Şahbuz və Şərurda havanın temperaturu gündüz 9-13, gecə müsbət 2 dərəcədən mənfi 2 dərəcəyə kimi temperaturun aşağı uçacağı gözlənilir. Bu ərazilərimizdə yağmursuz hava şəraiti keçəcək. Yuxarı Qarabağ bölgəsində Xankəndi, Şuşa, Xocalı, Xocavənd, Qubadlı, Zəngilan, Laçın, Kəlbəcər, Daşkəsən, Gədəbəydə havanın temperaturu gündüz 4-9, gecə temperaturun müsbət 2 dərəcədən mənfi 3 dərəcəyə kimi aşağı uçacağı gözlənilir. Qərb bölgəsində də yağmursuz hava şəraiti hökm sürəcək. Qazax, Tovuz, Şəmkir, Göygöl, Goranboy, Ağdam, Füzuli, Cəbrayılda havanın temperaturu gündüz saatlarda 8-14, gecə 6-1 dərəcə olacaq. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu. Bu bölgələrdə isə havanın temperaturu gündüz 11-13, gecə 2-3 dərəcə olacaq. Şimal bölgəsində Quba, Xaçmaz, Qusar, Şabran, Xızı, Şamaxıda isə havanın temperaturu gündüz 6-13, gecə 3-0 dərəcəyə kimi temperatur aşağı düşəcək. Mərkəz Aran bölgəsi üçün də yağmursuz hava şəraiti gözlənilir. Mingəçevir, Biləsuvar, Ağdaş, Sabirabad, Göyçay, Şirvan, Yevlax, Salyan, İmişli, Ağcabədi və Kürdəmir. Bu bölgələrdə isə havanın temperaturu gündüz 13-15, gecə 8-5 dərəcə olacaq. Masallı, Lənkəran, Astara, Lirik yardımlıda isə havanın temperaturu gündüz 7-12, gecə 2-7 dərəcə olacaq. Gəncədə yağmursuz hava şəraiti gözlənilir, havanın temperaturu gündüz 13, gecə 6 dərəcə olacaq. Bakı və Abşeron yarımadasının havasına gəlincə, Sumqayıtda havanın temperaturu gündüz 14, gecə 7 dərəcə olacaq. Bakıda havanın əsasən yağmursuz keçəcəyi gözlənilir, cənub-qərb küləyi əsəcək. Atmosfer təzyiqi 764 mm civə sütunundan 760 mm civə sütununa enəcək. Bakıda havanın temperaturu gündüz 14, gecə 7 dərəcə olacaq. Bax belə havadan sizi xəbərdar etdik ki, planlarınızı havaya uyğun, düzgün qurasız. Baxdıqca baxılan kanal ATV-yə baxmağa isə davam edin. Sağ olun, salamat qalın. Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Saat 8 tamam, ATV Səhərdə Vaxt xəbərlərindir. Studiyada Əsmər Nəcmətdin qızıdır. Prezident İlham Əliyevin sərəncamı ilə Hikmət Acıyev Azərbaycan Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü təyin edilib. Dövlət başçısı 2001-ci ildə doğulmuş və çağırış gününədək 18 yaşı tamam olmuş, yaşı 35-ə dək olan silahlı qüvvələrdə müddətli həqiqi hərbi xidmət keçməmiş, çağırışdan möhlət hüququ olmayan və ya azad edilməmiş vətəndaşların 2019-cu il yanvarın 1-dən 30-una dək hərbi xidmətə çağırılması haqqında da sərəncam imzalayıb, sərəncamla həmin müddətdə xidmətini tamamlayan hərbi qulluqçular ehtiyata buraxılacaqlar. Prezidentin digər sərəncamı ilə Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin 90 illik yubileyi münasibəti ilə və Azərbaycanda musiqi təhsilinin inkişafında uzunmüddətli səmərəli fəaliyyətinə görə bir qrup şəxsə əməkdar müəllim fəxri adı verilib. Xəbərləri izləyirsiniz. Hərbiçilərimiz Pakistanda beynəlxalq müdafiə sərgisində iştirak edəcəklər. Azərbaycan Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələri Komandanı General-Leytinant Ramiz Tahirovun rəhbərliyi etdiyi nümayəndə heyəti Pakistan İslam Respublikasında səfərdədir. Azərbaycan nümayəndə heyəti noyabrın 27-dən 30-una dək Qaraçı şəhərində keçiriləcək İziyası 2018 10-cu beynəlxalq müdafiə sərgisi və seminarında iştirak edəcəklər. Direktorların işə qəbulu üzrə müsabiqənin test mərhələsi başa çatıb. İnsan Resursları Mərkəzindən verilən məlumata görə, müsabiqənin imtahan mərhələsinin nəticələri barədə məlumat namizədlərin şəxsi səhifələrinə göndərilib. Müsahibə mərhələsi ilə bağlı müvafiq məlumat isə yaxın günlərdə göndəriləcək. Qeyd edək ki, direktorların işə qəbul müsabiqəsinə 700-ə yaxın vakant yer çıxarılıb. Test mərhələsində sualların ən azı 40%-ni cavablayanlar müsahibə mərhələsinə buraxılacaqlar. Və sonda ekologiya və təbii
Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq. Mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Rayonlarda da hava şəraiti əsasən yağmursuz keçəcək. Gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Noyabrın 27-si gündüzdən 29-u gündüzədək Abşeron yarımadasında gilavar küləyinin arabir güclənəcəyi gözlənilir ki, bu da meteo həssas insanlar üçün əlverişsizdir. Noyabrın 27-sində Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Cənub-qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu gündüz saatlarında 12-15 dərəcə isti olacaq. Belə əziz tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlardır. Xəbərlərin növbəti buraxılışı 8:30-da olacaq. Diqqətən qaçırmayın, sırada isə məzənnə haqqında məlumat var. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur. 1 avro 1 manat 92 qəpiyə, 1 ingilis funtu 2 manat 17 qəpiyə, 1 türk lirəsi 32 qəpiyə, 10 rus rublu isə 25 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barelə 61 dollar 25 sentə, qızılın 1 unsiyası 2082 manat 83 qəpiyə, gümüşün 1 unsiyası isə 24 manat 39 qəpiyədir. Sabahınız xeyir olsun. ATV Səhərin dəyərli izləyiciləri, hər birinizə sağlam olmağı arzu edirik. Sağlam olmaq üçün isə təbii ki, biz siqaretə yox deməliyik. Biz yox deyirik, siz də çalışın öz həyatınızda siqaretə yox deyərək onu həyatınızdan çıxardasınız. Unutmayın ki, o təkcə sizin özünüzə yox, eyni zamanda yaxın ətrafınıza da çox ciddi ziyan vurur. Belə, biz davam edirik və bugün təqvimdə noyabrın 27-ci günüdür. Bir çox hadisələrlə bugün təqvim yadımızda qalıb, amma xüsusən bir şey qeyd etmək istəyirəm. Bugün Bruce Lee-nin doğum günüdür və onun məşq yoldaşını biz bugün studiyamıza dəvət etmişik. Qonağımız buradadır, amma biraz sizi gözlədəcəyik. Hal-hazırda isə kung-fu döyüş növündən danışacağıq. Bəli, kung-fu döyüş növü. Yəqin ki, adını eşitməyən yoxdur. Bu şərq idman növü dərin fəlsəfəsi və tarixi ilə seçilir. Adından da məlum olduğu kimi kökü Konfutsi ənənələrinə söykənən bu döyüş növünə ölkəmizdə də kifayət qədər maraq var. Və əlbəttə ki, beynəlxalq yarışlarda birincilik əldə edən idmançılarımız da kifayət qədərdir. Tarixi mənbələrə əsasən kung-fu uşu idman növünün təkmilləşdirilmiş versiyasıdır. Kökü Konfutsi ənənələrindən qaynaqlanan bu idman növü özündə bədənin və zehnin güclənməsini ehtiva edir. Hazırda kung-fuda 400-dən çox fənd var. İlk olaraq Daoizm məbədindəki uşaqlara öyrədilən kung-fu imperatorun əmri ilə bütün Çinə yayıldı. Kung-fuda idmançılar qara rəngli kimonodan istifadə edirlər. Ustadların seçilməsi üçünsə qolunda ağ rəngli bant olur. Əvvəllər kung-funu yalnız çinlilərin öyrənməsinə icazə var idi. Lakin çinli tacirlər səyahət etdikləri ölkələrdə bu təlimi yaymağa başladılar. Müasir dövrdə isə Bruce Lee, Jackie Chan, Jet Li kimi aktyorların sayəsində bu idman növü bütün dünyaya yayıldı və sevildi. Azərbaycan Kung-Fu Federasiyasının vitse-prezidenti Tural Alışanov deyir ki, ölkəmizdə kung-fuya maraq böyükdür. Azərbaycanda isə Kung-Fu Federasiyası 1992-ci ildən fəaliyyət göstərir. Kung-Fu Federasiyası olaraq bizim peşəkarlardan ibarət yığma komandamız da var. Federasiya olaraq bir neçə beynəlxalq turnirdə iştirak eləmişik. Biz əvvəllər fikirləşirdik ki, Kung-Fu katalardan ibarət bir idman növüdür. Amma əslində, bugün biz baxırıq ki, kung-fu əlbəyaxa döyüş növüdür. İdmançılarımız isə qatıldıqları bütün beynəlxalq yarışlardan demək olar ki, medalla dönüb. 2009-cu ildə Bolqaristanda keçirilən dünya çempionatında 8 medal qazanan kung-fu ustalarımız, 2014-cü ildə İtaliyada keçirilən mundialda medalların sayını 12-yə yüksəltməyi bacardı. Gördüyünüz bu oğlan isə 4 qat dünya çempionu, 8 qat isə Azərbaycan çempionudur. İdmana həvəsim uşaqlıqdan olub, idmanın müxtəlif növlərlə məşğul olmuşam. 2009-cu ildə idmanın kung-fu növünlə məşğul olmağa başlamışam, yəni professional şəkildə. Yəni kung-fu daha çox diqqətimi cəlb edib. İlk dəfə Azərbaycan çempionu 2010-cu ildə olmuşam kung-fudan. Həmən
ildə dünya çempionatına qatılmışam İtaliyada. Bu, Çin dilindən tərcümədə insan nailiyyəti deməkdir. Bu idman növündə çalışıb nailiyyət əldə etmək istəyən hər bir idmançımıza uğurlar arzulayırıq. Bəli, bütün idmançılarımıza uğurlar arzu edirik və biz davam edirik studiyamızın qonaqları ilə. Qeyd etdiyimiz kimi, Samuel Kok, Beynəlxalq Wing Chun Assosiasiyasının prezidenti, Bruce Lee-nin məşq yoldaşı, idmanın isə yaşayan tələbələrindən biri. Çünki dünyada 3 tələbəsi qalıb, səhv etmirəmsə, İpmanın elə canlı əfsanə adlandırdığı tələbəsi Samuel Kok. Xoş gəlmisiniz. Və Azərbaycan Wing Chun Döyüş Sənəti Federasiyasının birinci vitse-prezidenti Jailə Əhmədova və bugün aramızda bizə tərcüməçi kimi köməklik göstərəcək Əsmər İsayeva. Hər üçünüzü salamlayırıq, xoş gəlmisiniz. Xoş gəlmisiniz, salamlayırıq hər üçünüzü. Və bizdə artıq bizim sürətimizdən də gördüyünüz kimi Azərbaycanda Kung Fu, karate, taekwondo kifayə qədər geniş yayılıb və kifayə qədər bu döyüş sənəti haqqında məlumatlar var. Amma Wing Chun bir qədər az insanların haqqında məlumat olduğu bir döyüş növüdür. Baxmayaraq ki, artıq 10 ildir Azərbaycanda bu federasiya fəaliyyət göstərir və buna da maraq var. İndi bax, bu döyüş sənətinin Azərbaycanda maraq haqqında nə demək olar? Ümumiyyətlə, bu döyüş sənəti haqqında qısaca bir məlumat verək. Salamlayıram sizi də və bütün tamaşaçılarımızı da. Belə düz deyirsiniz. Wing Chun Azərbaycanda 10 il fəaliyyət göstərsə də, çox da belə, yəni son dövrlərdə məşhurlaşmağa başlayır. O da əsasən bu İpmanın filmləri çıxandan sonra, bəli, onun yəni təsirindən daha çox meyllənir insanlarımız Wing Chun'a. Nə üçün Wing Chun yəni çox da belə populyar deyil Azərbaycanda? Deyim sizə, bizim elə bir belə deyək də idmançılarımız və yaxud valideynlərimiz hansı ki evlad evlatlarını idmana yəni üst tuturlar. Onlar çalışırlar uşaqlarını, evlatlarını yönləndirsinlər. Əsasən bu döyüş növlərinə ki, hansılarda ki, ringlərdə çıxışlar var, olimpiya növləridir və s. Wing Chun olimpiya növü deyil. Wing Chun ring üçün, döyüş üçün nəzərdə tutulmayan bir döyüş sənətidir. Əslində, Wing Chun 300 il tarixinə malik olan bir Çin döyüş sənətidir. Yəni, bilirsiniz necə, bu bir döyüş sənəti kimi deyil, həm də Çinin bir mədəniyyətidir. Yəni, bir mədəni hissəsidir Çin dövlətinin. İmperatorların dövründə Wing Chun təbliğ olunub sadəcə imperator ailəsinə və qadağa qoyulub oradan kənara çıxmağa. Sonra artıq bu imperatorsla dağılandan sonra yəni bir rahibə tərəfindən başlanılıb yayılmağa və onun ilk tələbəsi qadın olub Wing Chun. Xanımın adı Wing Chun olub, yəni ona öyrədib, rahibə əsirlikdə olublar onlar və oradan da başlanıb artıq adi insanlara yayılmağa Wing Chun. Wing Chun'u biz bənzədirik bir ağaca, bir ağacdır və ağaca sarılmış bir ilan. Belə təsəvvür edin Wing Chun'u. Yəni, ağacın ilk öncə kökü, yəni möhkəm olmalıdır. O da nədən ibarətdir? Biz insanlara, yəni bizdə məşq olan eləyən tələbələrimizə ilk öncə insanlığı təbliğ edirik. Yəni, bir növrəsi olmalıdır bir insanın döyüşçülükdən əlavə. Yəni, sədaqəti, mənəviyyəti olmalıdır. Bəli, mənəviyyəti olmalıdır, sədaqəti olmalıdır, düzgünlük olmalıdır, yaxşılığa meyilli olmalıdır. Bu Wing Chun'un prinsipləridir. Yəni, bir fəlsəfəsi var bu döyüş sənətinin. İlk öncə insan kimi yetişdirir bir insanı. Sonra artıq fiziki gücə keçirir. Yəni necə ki bir ağac, bir küləyin hər tərəfdən ona göstərdiyi təzyiqə mətinliklə yəni dayanıb güc göstərirsə, Wing Chun da bunu təbliğ eləyir və ilan. İlan da onu təmsil edir ki, yəni tez surətli necə deyim, ataka. Cavab. Wing Chun sevmir çox döyüşməyi. Wing Chun təbliğ eləyir ki, sən qarşındakını da insan olduğunu nəzərə almalısan və aqressiya göstərməməlisən və onu çalışıb şikəst buraxmamalısan. Sadəcə müdafiə. Və bu da eyni anda bizdə baş verir. Yəni Wing Chun'da müdafiə və zərbə. Vurursunuz, eyni zamanda yəni rəqibi necə deyərlər, paralizovat eləyirsiniz və onun yanında bitir.
Bax belə. Aha, çox sağ olun Jəlil xanım, çox ətraflı məlumat verdiniz. Amma yenə də biz istəyərdik ki, elə müəllimin öz dilindən eşidək. Wing Chun-u digər şərq döyüşlərindən fərqləndirən əsas hansı texnikaları var? What techniques differentiate Wing Chun from other martial arts? Like the basic, the main techniques? Wing Chun is based on the center line theory. So between two points, the straight line is quickest. And it's very scientific, and his defense and attack together. Wing Chun iki mərkəz nöqtə arasında olan məsafəni, yəni ən qısa məsafə elə bil iki nöqtə arasındadır və ona əsasən, yəni sizin mərkəz nöqtənizə əsasən qurulmuş bir idman növüdür, belə deyim. Və Wing Chun bundan əlavə yəni çox və elmə əsasən bir qurulmuş idman növüdür. Yəni ən qısa məsafədir və eyni zamanda tutaq ki, karatedən, kungfudan onu fərqləndirən əsas cəhətlər nədir? Eyni zamanda siz kiməsə atak, kimisə hücum edirsiniz və eyni zamanda siz özünüzü müdafiə edirsiniz. Ən əsası budur. Müdafiəsi eyni anda baş verir bizdə. Yəni Wing Chun bəyək qeyd elədiyim kimi fərqi bundan ibarətdir ki, yəni tez baş verir. Yəni küçə döyüşü üçün nəzərdə tutulub, küçədə müdafiə üçün nəzərdə tutulub və xoşlamır küçədə kimisə yıxmaq, dalaşmaq filan. Təsəvvürünüzə gətirin ki, siz işə gəlirsiniz və kimsə sizə yanaşır, yəni nəsə bir konflikt yaranır. Siz də kostyumda geyinmiş, keçinmiş işə gedirsiniz. Yəni təbii ki, siz bu insanla küçədə yıxılmaq, davalaşmaq, vurmaq filan bunu heç kəs istəmir. Bir texnika ilə həmin adamı zərərləşdirirsiniz və bitir. Eyni anda bitməlidir. Müdafiə və ataka eyni anda olur və eyni anda da bitməlidir. Yəni, bunu üstünlük verir. Və bir də ən böyük üstünlüyü də ondan ibarətdir ki, yaş fərqi yoxdur. Bir qadın tərəfindən yaradıldığı üçün, qadınların zərifliyi nəzərdə tutulduğu üçün, körpə az yaşlı uşaqlar da, zərif qadınlar da, 70 yaşında bir insan da fiziki hazırlığı olmadan Wing Chun-un texnikasına çox rahat yiyələnə bilir. Mən cənab Samuel Kwok-dan istəyirdim soruşum. Əfsanəvi Bruce Lee ilə eyni vaxtda belə deyək, tərəfdaş olan bir insan kimi, bugün həm də Bruce Lee'nin anadan olduğu gündür və o dövrdən indiyə kimi bu döyüş sənəti, ümumiyyətlə şərq döyüşü sənəti hansı inkişaf yolunu keçib və dünyada bu döyüş növlərinə maraq nə dərəcədə dəyişib, bu insanlara necə təsir göstərib? So since Bruce Lee, since the times of Bruce Lee, how the interest towards this martial arts has changed? How this martial arts has been developed? Like what has been the development? Become more popular because the Wing Chun was the only martial art learned by Bruce Lee from Ip Man. Yəni daha çox məşhurlaşıb bu qədər. Yəni Eyni anda məşq keçiblər, bir yerdə məşq yoldaşı olublar da bildiyim qədərilə. Bəs niyə biz Bruce Lee-ni dünya səviyyəsində tanıyırıq və müəllimi bir qədər tanımırıq? Niyə yəni özünü daha geri çəkib, niyə məşhurlaşmaq istəməyib? Okay, so she asks, because you lived at the same time as Bruce Lee. So what's the reason why Bruce Lee got so popular and you kind of held back a bit? She wants to know that. Do you understand my question? Like why Bruce Lee became so popular and you, for example, because you were fighting at the same time as Bruce Lee? No, I teach all over the world. I'm in more than 35 countries, so I'm one of the best well-known in the world for the Wing Chun. Yani Samuel Kwok-un Grandmaster özü daha çox... I travel everywhere. Daha çox öyrədir, bəli. Ona görə 35... Go on. 35 ölkədən artıq 135 ölkədə Grandmaster-ımızın məktəbi var. Bəli, filmlərə filana üstünlük verməyib bu insan. Daha çox üstünlük verir, bəli, tədrisə. Üstünlük verir tədrisə və Azərbaycanda ola bilər ki, çox da məşhur bir insan olmasın, amma biz xaricdə seminarlarda görmüşük. Yəni, belə də qeyd edeyim sizə ki, Steven Seagal bu yaxınlarda Moskvada bizim Grandmaster-dən seminar vermişdi. Orada Steven Seagal Grandmaster-ı görən kimi diz atdı.
diz atdı və dueli diz atıb diz üstə onu salamladı. Yəni ki, deməli biz tanıdıq, bəli, tanıyanlar tanıyırlar. Bəli, dünyada çox məşhur bir grandmasterdir və bayaq qeyd elədim sizə ki, 4 canlı əfsanə var, titullu dünyada. Onlardan da biri bizim grandmasterdir. Bəs grandmasterdən bir məsələni də istədim soruşaq. Azərbaycanda indi şərq döyüşü növləri ümumiyyətlə Wing Chun və yaxud başqa döyüş növləri inkişafı haqqında onun təəssüratı necədir? Azərbaycanda bu sənət növləri inkişaf edibmi? Və bir suala da əlavə eləyim. Azərbaycanda necə məktəb açmaq fikri varmı müəllimin? What are your impressions of the development of Wing Chun in Azerbaijan? This is the first question and the second question is that would you like to open a school in Azerbaijan as well? Artıq biz idi onun məktəb. It's been 10 years Wing Chun established in Azerbaijan, and this is the second time I come here, but was led by Sifu Asif. So the Wing Chun is developed very well in Azerbaijan, and we have a very strong school, and we just formed the Wing Chun of a federation to help to promote the Wing Chun in this country. So, you know, everybody can benefit from it. Azərbaycanda mənim deyir məktəbimi Asif Səyadovun federasiyası təmsil eləyir, yəni bizim Wing Chun federasiyası, bəli. Artıq o bizi dünyada öz məktəbi kimi, yəni bəli, qeydiyyatdan keçirdib. Hong Kongda Wing Chun assosiasiyası var, dünya Wing Chun assosiasiyası var və bizim Grandmaster də oranın vitse prezidentidir və bizi artıq, bizim federasiyanı artıq oradan rəsmi olaraq öz məktəbləri kimi, Azərbaycanda fəaliyyət göstərən məktəbləri kimi qeydiyyatdan keçiriblər. Və bilirsiniz, Grandmaster'ın bu Azərbaycana ikinci gəlişidir və Grandmaster söylüyür ki, o vaxtdan 4 il keçib, yəni çox inkişaf eləyib, çox razı qalıb bizim tələbələrimizdən və idmanın inkişafından, ümumiyyətlə tək Wing Chun'da deyil və ümumiyyətlə Azərbaycan Respublikasında bu dəqiqə idmanın inkişafından çox-çox razıdır. Çox sağ olun, sizə təşəkkür edirik ki, dəvətimizi qəbul etdiniz, studiyamıza gəldiniz və çox maraqlı informasiyalar verdiniz tamaşaçılarımıza. Siz sağ olun, biz təşəkkür edirik, çox sağ olun. Biz də ATV Səhəri təqvim rubrikası ilə davam etdiririk, görək bugün tarixdə başqa hansı hadisələrlə yadda qalıb. 1895-ci ilin bu günündə Alfred Nobel bütün varidatını Nobel fonduna bağışladığı barədə vəsiyyətnamə imzalayıb. Bu vəsiyyətnamə əsasən onun var dövlətinin təxminən 94% il ərzində bəşəriyyətə böyük töhfələr verən şəxslər üçün 5 mükafatın təsisinə ayrılmalıdır. Fizika, kimya, tibb, ədəbiyyat və sülh nominasiyaları üzrə verilən bu mükafata medal, şəxsi diplom və böyük həcmdə pul daxildir. 1971-ci ilin bu günündə UNESCO-nun qərarına əsasən 1981-ci ilin Atatürk ili kimi qeyd olunması barədə qərar qəbul edilib. Atatürkün 100-cü il dönümü münasibəti ilə keçirilən bu tədbirlərin məqsədi Türkiyə Cümhuriyyəti üçün onun həyata keçirdiyi islahatları dünyaya tanıtmaq olub. 1981-ci ildə Atatürk 100 yaşında şüarı ilə 73 orta məktəb, mədəniyyət mərkəzləri açılıb, müxtəlif idman oyunları keçirilib. 2001-ci il noyabrın 27-sində ilk dəfə günəş sistemindən kənarda atmosfer aşkar edilib. Tədqiqatlar nəticəsində Osiris adlı planetin də hidrogendən ibarət atmosferə sahib olduğu kəşf edilib. Beləliklə də Osiris günəş sistemindən kənarda atmosferə sahib ilk planet kimi qeyd alınıb. ...1701-ci ilin bu günündə İsveç astronomu Andres Celsi anadan olub. Elmi tədqiqatları astronomiya, fizika və kimyanın inkişafına həsr olunan Andres Celsi bir çox kəşflərin müəllifidir. O, günümüzdə istifadə olunan termometrin yaradıcısı kimi tarixə düşüb. Hərarət ölçmə vahidi sonralar onun şərəfinə Celsi adlandırılıb. ...1940-cı ilin bu günündə əfsanəvi Çin döyüş ustası, idmançı, aktyor Bruce Lee anadan olub. Sağ ayağı anadan gəlmə qısa olan Bruce Lee küçə davalarından birində döyüləndən sonra kung fu döyüş sənəti ilə maraqlanmağa başlayıb. O, özünü müdafiə texnikalarına əsaslanan Çit Kundo adlı döyüş sisteminin yaradıcısıdır. Filmografiyasına 30-a yaxın döyüş filmi daxil olan Bruce Lee bütün dövrlərin ən məşhur aktyorları sırasındadır.
Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Xəbərlərin növbəti buraxılışı efirdədir. Studiyada Əsmər Nəcmətdin qızıdır. Prezident İlham Əliyevin sərəncamı ilə Hikmət Hacıyev Azərbaycan Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü təyin edilib. Dövlət başçısı 2001-ci ildə doğulmuş və çağırış gününədək 18 yaşı tamam olmuş, yaşı 35-ədək olan silahlı qüvvələrdə müddətli həqiqi hərbi xidmət keçməmiş, çağırışdan möhlət hüququ olmayan və ya azad edilməmiş vətəndaşların 2019-cu il yanvarın 1-dən 30-nədək hərbi xidmətə çağırılması haqqında da sərəncam imzalayıb. Sərəncamla həmin müddətdə xidmətini tamamlayan hərbi qulluqçular ehtiyata buraxılacaqlar. Prezidentin digər sərəncamı ilə Bülbül adına orta ixtisas musiqi məktəbinin 90 illik yubileyi münasibəti ilə və Azərbaycanda musiqi təhsilinin inkişafında uzun müddətli səmərəli fəaliyyətinə görə bir qrup şəxsə əməkdar müəllim fəxri adı verilib. Xəbərləri izləyirsiniz. Hərbiçilərimiz Pakistanda beynəlxalq müdafiə sərgisində iştirak edəcəklər. Azərbaycan Müdafiə Nazirinin müavini, Hərbi Hava Qüvvələri Komandanı General-Leytinant Ramiz Tahirovun rəhbərliyi etdiyi nümayəndə heyəti Pakistan İslam Respublikasında səfərdədir. Azərbaycan nümayəndə heyəti noyabrın 27-dən 30-nədək Qaraçı şəhərində keçiriləcək İdiyası 2018 10-cu beynəlxalq müdafiə sərgisi və seminarında iştirak edəcək. Əvvəlki illərdə ümumi təhsil məktəblərində oxuyub ümumi orta təhsil səviyyəsini bitirə bilməyən vətəndaşlar üçün eksternat qaydasında imtahanlar keçiriləcək. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə sərbəst, yəni eksternat təhsil alma formasının tətbiqi müxtəlif səbəblərdən ümumi orta təhsil səviyyəsini başa vura bilməyən şəxslərə həmin səviyyə üzrə buraxılış imtahanı verib müvafiq təhsil sənədi almaq üçün şərait yaratmaq məqsədi daşıyır. İmtahanlar dekabrın 25-i 26-sında paytaxtdakı 258 nömrəli tam orta məktəbdə təşkil olunacaq. Qeydiyyat və sənəd qəbulu noyabrın 26-sından dekabrın 14-ünədək Bakı şəhəri üzrə təhsil idarəsində aparılır. Ərizələri Bakı şəhəri üzrə təhsil idarəsində qəbul edilən eksternlər dekabrın 20-si 21-ində saat 10-dan 16-yədək 258 nömrəli tam orta məktəbdən imtahana buraxılış vərəqələrini əldə edə bilərlər. Qeyd edək ki, eksternat imtahanlarında 16 yaşı tamam olmuş şəxslər iştirak edə bilərlər. Və sonda hava haqqında məlumatı diqqətinizə çatdıraq. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Rayonlarda hava şəraiti əsasən yağmursuz keçəcək, gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Noyabrın 27-si gündüzdən 29-u gündüzə Abşeron yarımadasında gilavar küləyinin arabir güclənəcəyi gözlənilir ki, bu da meteohəssas insanlar üçün əlverişsizdir. Noyabrın 27-sində Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Cənub-qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu gündüz saatlarında 12-15 dərəcə isti olacaq. Belə əziz tamaşaçılar, bu saata çatdıracaqlarımız bunlardır. Xəbərlərin növbəti buraxılışı 9 tamamda olacaq. Sırada isə məzənnə haqqında məlumat var. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur. 1 avro 1 manat 92 qəpiyə, 1 ingilis funtu 2 manat 17 qəpiyə, 1 türk lirəsi 32 qəpiyə, 10 rus rublu isə 25 qəpiyə bərabərdir. Azərlight markalı neftin 1 barelə 61 dollar 25 sentə, qızılın 1 unsiyası 2082 manat 83 qəpiyə, gümüşün 1 unsiyası isə 24 manat 39 qəpiyədir. Sabahınız xeyir olsun. Bizə yenicə qoşulan bütün tamaşaçılarımızı salamlayırıq. Və biz davam edirik. Günün ulduz falı ilə maraqlananlar üçün sırada bürclərdir. Bu rubrikada 12 bürcün nümayəndəsinə də xəbərimiz var. Qoç, aktual məsələlərin həlli üçün günün ilk yarısı münasibdir. Maliyyə sahəsində yaranmış problemləri aradan qaldıracaqsınız. Çoxdan başladığınız işi məntiqli şəkildə başa vursanız, yaxşı nəticələr əldə edəcəksiniz. Günün ikinci yarısı kiçik təmir işlərinə vaxt ayırın. Buğa, sağlam həyat tərzi seçməyə çalışın. Xarici görkəminizdə nəyi dəyişəcəyinizə qərar verin.
daha əvvəl sınadığınız üsullardan istifadə edin. İşgüzar yazışmalarda və hesabatlarda diqqətli olun. Məsləhətlərə qulaq asın. Təcrübə mübadiləsində xeyir var. Əkizlər, işgüzar təmaslarda diqqətli olun. Başqalarının fikirlərini üstün tutaraq maraqlarınızı qurban verməyin. Müxtəlif yaşda və sosial durumda olan insanlarla dil tapmağa çalışın. Çalışdığınız kollektivdə müəyyən gərgin anlar yaşana bilər. Özünüzü ələ almağa çalışın. Xərçəng, səhər saatlarında işlərin sürətli artımı istisna deyil. Harasa təcili yollanmaq zərurəti yaranacaq. Dəyər verdiyiniz insanlarla münasibətlərdə gərginlik yaşanacaq. Vəziyyəti daha da gərginləşdirməməyə çalışın. Qərarlarınızda ədalətli olun. Şir, təşəbbüskar olun. Sizlə bağlı olan dedikodulara, şayələrə fikir verməyin. Özünüzü, maraqlarınızı düşünün. İnatkar və zəhmətkeş fəaliyyətiniz uğur vəd edir. Böyük fiziki qüvvə və vaxt tələb edən işlər olacaq. Axşam saatlarında istirahətə zaman ayırın. Qız, ətrafınızda baş verənləri anlamayacaqsınız. Ona görə də qərar verməyə tələsməyin. Vəziyyətdən asılı olaraq davranmağı öyrənin. Soyuqqanlı olmağa çalışın. Kiçik problemlərə fikir verməyin. Tanıdığınız insanların əməlləri sizi narahat edə bilər. Hər sözə aldanmayın. Tərəzi, məzmununa bələd olmadığınız işlə bağlı təşəbbüsə qoşulmayın. Məlumatlar toplayın, müşahidə qabiliyyətinizi gücləndirin. Müzakirələr və toplantılar üçün yaxşı zamandır. Həm fikir olduğunuz insanla təmasları gücləndirin. Kiçik məişət qayğıları istisna deyil. Əqrəb, onsuz da gərgin olan əlaqələri daha da ağırlaşdırmayın. Hadisələrdə yeni mərhələ dönüş anı yaxınlaşır. Mövqeyiniz əvvəlki günlərdən daha möhkəm olacaq. Sizi çətin sınaq gözləyir. Müşkül saydığınız hadisə yaşanacaq. Çalışın, ruh düşkünlüyü yaşamayasız. Oxatan, cəhdləriniz yaxşı nəticə verəcək. Zəhmətkeşliyinizdən asılı olaraq uğur qazanacaqsınız. Dürüstlüyünüz sizə xeyir verəcək. Kiçik səhvləri gələcək fəaliyyətiniz üçün faydalı təcrübə sayın. Yaxınlarınız və qohumlarınızla təmaslarda səbirli, təmkinli olun. Oğlaq, gün ərzində aktiv çalışın, rəqiblərinizdən geri qalmayın. Tamamilə yeni sahədə tapşırıqlar və sifarişlər ala bilərsiniz. Həmkarlarınızla münasibətlərdə problemlər yaranacaq. Anlaşılmazlıqları daha da dərinləşdirməyin. Şəxsi həyatınızla bağlı önəmli qərarları hələlik təxirə salın. Dolça, maddi məsələlərlə bağlı müəyyən problemlər yarana bilər. Çevik davranın. Günün ikinci yarısı işlərinizi səhmana salın. İşdə rəhbərlik fikirlərinizə önəm verəcək. Həmkarlarla münasibətlərin normal olmasına çalışın. Axşam saatlarına halsızlıq hiss edəcəksiniz. Sakitlikdə istirahət edin. Balıqlar, səhər saatlarından etibarən vacib məsələlərin həllinə başlaya bilərsiniz. Karyera müstəvisində uğurlar istisna deyil. Yaradıcılıqla bağlı planlarınıza dəyişikliklər də mümkündür. Axşam saatlarında şəxsi münasibətlərdə köhnə problemlər aktivləşə bilər. Az sonra ATV Səhərdə, yaxın zamanlarda məişət əşyalarını da internetlə idarə etmək mümkün olacaq. Bu, necə həyata keçiriləcək? 1895-ci ilin bu günündə Alfred Nobel bütün varidatını Nobel fonduna bağışladığı barədə vəsiyyətnamə imzalayıb. Bu vəsiyyətnaməyə əsasən onun var dövlətinin təxminən 94%-i il ərzində bəşəriyyətə böyük töhfələr verən şəxslər üçün 5 mükafatın təsisinə ayrılıb. Bu mükafatdan danışarkən onun təsis edilməsində çox vacib rol oynayan Bakı neftindən də danışmaq lazımdır. Nobellər Bakıya gələn ilk xarici neft sənayeçiləridir. Landau. Sadalananlar alimin əldə etdiyi nailiyyətlərin yalnız bir hissəsidir. Lev Landau nəzəri fizikanın inkişafına verdiyi töhfələrə görə bəşəriyyətin ən məşhur insanları sırasındadır. Lev Landau 1908-ci ildə Bakıda anadan olub. Hələ 14 yaşında ikən Bakı Dövlət Universitetinin tələbəsi adını qazanan Landau'nun fitri istedadı müəllimlərin də nəzərindən yayınmayıb. Təhsilini davam etdirmək üçün Leningrad Dövlət Universitetinin fizika fakültəsinə göndərilərkən tövsiyə məktubunda gələcək alim belə təsvir edilib. Əgər ona sizin təhsil ocağınızda oxumağa imkan versəz, yaxın gələcəkdə Rusiya elminə görkəmli elm xadimi bəxş etməyinizlə fəxr edəcəksiniz.
Lev Landau bu sözlərin nə qədər haqlı olduğunu tezliklə sübut edib. Hələ burada təhsil alarkən 4 elmi işi dərc edilib. 1929-cu ildə təhsilini təkmilləşdirmək üçün Avropaya göndərilən Landau geri qayıtdıqdan sonra Xarkov Fizika Universitetinin və Moskva Fizika Problemləri İnstitutunun Nəzəri Fizika Fakültəsinə rəhbərliyə edib. Nəzəri fizikanın bütün sahələrini əhatə edən elmi əsərləri ona gənc yaşlarından böyük şöhrət gətirib. Dövrü mətbuat Landau'nun elmi nailiyyətlərini belə təsvir edib. Landau'nun SSRİ üçün etdiyinə ondan başqa heç kimin gücü çatmazdı. Onun nəzəri fizikanın bir çox sahələrinə fundamental elmi töhfələri sərhədləri aşaraq digər ölkələrin mütəxəssislərinin də diqqətini cəlb edib. Məhz bu nailiyyətlərə görə 1962-ci ilin noyabrında Nobel mükafatına layiq görülüb. Bu hadisədən aylar öncə avtomobil qəzasına düşən Landau xəstəxanada yatdığı üçün mükafat ona burada təqdim edilib. Beləliklə də Lev Landau Nobel mükafatına layiq görülən ilk həmvətənimiz kimi tarixə düşüb. Müasir dövrdə internet həyatımızın ayrılmaz parçasına çevrilib. Texnologiyanın daimi inkişafı insanların internetdən asılılığını daha da artırır. Artıq bu inkişaf o səviyyəyə çatıb ki, yaxın bir neçə ildə hətta məişət əşyalarını və müxtəlif qurğuları da internet vasitəsilə idarə edə biləcəyik. Bəs bu proses necə həyata keçiriləcək? Statistika əsasən dünya əhalisinin 53%, yəni 4,3 milyardı internet istifadəçisidir. Texnologiyanın inkişafı artıq məişət əşyalarını da internet vasitəsilə idarə etməyə imkan verir. Mütəxəssislər əmindir ki, yaxın gələcəkdə evlərdəki soyuducudan tutmuş ütüyə qədər bütün avadanlıqlarının internetə çıxışı olacaq. Burada bir neçə məqamlar var. Bilavasitə həmin əşya hansı ki internetə qoşulacaq. Həmin əşyanın internetə qoşulması üçün onun daxilində çiplər, sxemlər olmalıdır ki, o internetə qoşula bilsin. Kompüterlər, mobil telefonlarımız, orada olan proqramlar, applicationlar, onlar vasitəsilə biz artıq bilavasitə məlumatı istədiyimiz yerə ala biləcəyik və həmin məlumatı istifadə edə biləcəyik. Deyilişi nə qədər asan səslənsə də, bütün bu proseslərin icrası zamanı diqqət etməli olduğumuz vacib məqamlar var. Ən başlıca və önəmli məsələ isə internetə çıxış imkanı olacaq bu avadanlıqların təhlükəsizliyini təmin etməkdir. Sizin qoşduğunuz avadanlığa bir başqası da qoşula bilər. Əgər siz internetdən evinizdəki hansısa bir soyuducunu, sobanı, hansısa avadanlığı, maşınınızı istifadə elədiyiniz nəqliyyat vasitəsini internetə qoşursunuzsa, deməli kimsə də bura müdaxilə edib onda qoşu özü istifadə edə bilər də. Bu elə bir də asan da məsələ deyil. Yəni burada böyük faktorları nəzərə almaq lazımdır. Təbii ki, bunun üçün laboratoriyalar olmalıdır. Laboratoriya isə olacaq. Nəqliyyat, rabitə və yüksək texnologiyalar Nazirliyinin informasiya kommunikasiya texnologiyalarının tətbiqi və tədrisi mərkəzi Microsoft Azərbaycan şirkətlə əməkdaşlıq memorandumu imzalayıb. Memorandumun əsas məqsədi əşyaların interneti laboratoriyasını yaratmaqdır. Məqsəd odur ki, əgər biz bu texnologiyaları tətbiq etmək istəyiriksə, inkişaf etdirmək istəyiriksə, biz bu texnologiya üçün müəyyən bir laboratoriyalarımız olmalıdır. Ən əsası isə laboratoriya yeni mütəxəssislərin hazırlanması üçün bir mühit olacaqdır. Ümumiyyətlə əşyaların interneti çiplərin, inteqral sxemlərin hazırlanması üçün inteqral sxemlər əsasında olan bir texnologiyadır. Bu səbəbdən bu çipləri, sxemləri hazırlamaq lazımdır. Bu laboratoriyada həmin sxemləri hazırlamaq mümkün olacaqdır. Ümumiyyətlə, indi Azərbaycanda müxtəlif sahələrdə yüksək texnologiyalardan, o cümlədən internetin verdiyi imkanlardan geniş istifadə edilməsinə xüsusi diqqət yönəldilir. Tezliklə yeni texnoloji nailiyyətlərin səhiyyə, kənd təsərrüfatı, nəqliyyat kimi sahələrdə daha geniş tətbiqi planlaşdırılır. Bu isə insanların rahatlığını təmin etməklə yanaşı, bu sahədə ölkəmizin lider mövqelərdə olmasını da şərtləndirir. Son zamanlar Azərbaycanlı sənətçilərin məşhur türk seriallarına çəkilməsi geniş vüsət alıb. Bu dəfə də xalq artisti Azərin Türkiyənin məşhur serialı olan Savaşçı da çəkilib. Müğənni əsgərlərin qarşısında Çırpınır da Qara Dəniz mahnısını ifa edib. Onun bu ifası serialda böyük marağa səbəb olub və əsgərlər müğənnidən mahnını yenidən ifa etməsini xahiş edib. Xatırladaq ki, mahnının sözləri Əhməd Cavadın, musiqisi isə Üzeyir Hacıbəyovundur.
Bakıda keçirilən 4-cü Türk filmləri festivalının bugün sonuncu günüdür. Noyabrın 23-dən başlayaraq tamaşaçılara hər gün 2 Türk filmi təqdim olunur. Giriş sərbəstdir, buna görə də Türk filmlərindən zövq almaq istəyənlər Nizami Kino Mərkəzində tələssinlər. Bir qədər tez getmək lazımdır, çünki zalda boş yer olmur. Noyabr ayının 23-də Bakıda 4-cü Türk filmləri həftəsi fəaliyyətə başlayıb. Nizami Kino Mərkəzində reallaşan layihə çərçivəsində 5 Türk filmi gün ərzində 2 seans olmaqla tamaşaçılara təqdim olunub. Nizami Kino Mərkəzinin direktor müavini Arzu Əhədova film həftəsinin hər il keçirildiyini bildirib. Bir neçə ildir ki, artıq bizim Kino Mərkəzdə Türk filmləri həftəsi keçirilir. Həmişə də təntənəli və coşqu ilə keçir bu açılış hissəsi. Noyabrın 23-də açılışı oldu. Açılışda hələ dünya premyerası olmayan Güllər filmi təqdim olundu tamaşaçıya. Açılışda Türkiyənin məşhur aktyorları, rejissorları iştirak eləyirdi. Arzu Əhədova deyir ki, həftə çərçivəsində təqdim olunan filmlər tamaşaçılarda böyük maraq yaradıb. Hər gün 2 dəfə Türk filmlərinin nümayişi keçirilir. 16:30-da, bir də 18:30-da 2 seansla giriş sərbəstdir filmlərə və inanın ki, zal hər gün dolu olur tamaşaçı ilə. Hamısı tamaşaçı da maraq doğurur. Yəni tamaşaçımız çoxdur. Hər il olduğu kimi bu festivalla, bu Türk filmləri həftəsində maraqlanan çox olur. 5 gündür ki davam edən Türk filmləri həftəsi işini bu gün yekunlaşdırır. Siz də Türk məşhurlarını görmək, pulsuz film izləmək istəyirsinizsə, bu gün yolunuzu Nizami Kino Mərkəzindən salın. Salam, sabahınız xeyir olsun, əziz tamaşaçılar. Saat 9 tamamdır. Xəbərlərin növbəti buraxılışı efirdədir. Studiyada Əsmər Nəcməddin qızıdır. Prezident İlham Əliyevin sərəncamı ilə Hikmət Acıyev Azərbaycan Prezident Administrasiyasının Xarici Siyasət Məsələləri Şöbəsinin müdürü təyin edilib. Dövlət başçısı 2001-ci ildə doğulmuş və çağırış gününədək 18 yaşı tamam olmuş, yaşı 35-ədək olan silahlı qüvvələrdə müddətli həqiqi hərbi xidmət keçməmiş, çağırışdan möhlət hüququ olmayan və ya azad edilməmiş vətəndaşların 2019-cu il yanvarın 1-dən 30-una dək hərbi xidmətə çağırılması haqqında da sərəncam imzalayıb. Sərəncamla həmin müddətdə xidmətini tamamlayan hərbi qulluqçular ehtiyata buraxılacaqlar. Prezidentin digər sərəncamı ilə Bülbül adına Orta İxtisas Musiqi Məktəbinin 90 illik yubileyi münasibəti ilə və Azərbaycanda musiqi təhsilinin inkişafında uzun müddətli səmərəli fəaliyyətlərinə görə bir qrup şəxsə əməkdar müəllim fəxri adı verilib. Xəbərləri izləyirsiniz. Hərbiçilərimiz Pakistanda beynəlxalq müdafiə sərgisində iştirak edəcəklər. Azərbaycan Müdafiə Nazirinin müavini Hərbi Hava Qüvvələri komandanı general-leytenant Ramiz Tahirovun rəhbərliyi etdiyi nümayəndə heyəti Pakistan İslam Respublikasında səfərdədir. Azərbaycan nümayəndə heyəti noyabrın 27-sindən 30-una dək Qaraçı şəhərində keçiriləcək İDİAS 2018 10-cu beynəlxalq müdafiə sərgisi və seminarında iştirak edəcək. Erməni əsir Ermənistanın baş naziri vəzifəsini icra edən Nikol Paşinyana əsir girovların hamının hamıya prinsipi ilə azad edilməsi ilə bağlı müraciət ünvanlayıb. Azərbaycanın əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından verilən məlumata görə 26 dekabr 2014-cü il tarixdə Azərbaycanın Ağdam rayonu ərazisində qoşunların qarşıdurma xəttində təxribat törətməyə cəhd edərkən saxlanılmış və Gəncə Ağır Cinayətlər Məhkəməsinin 5 may 2015-ci il tarixli hökmü ilə 15 il müddətinə azadlıqdan məhrum edilmiş Ermənistan hərbiçisi 1994-cü il təvəllüdlü Baqdasaryan Arsen Eduardov üçün Nikol Paşinyana əsir girovların hamının hamıya prinsipi ilə azad edilməsi ilə bağlı müraciət olub. Arsen Baqdasaryan özünün yazdığı müraciətinin ictimaiyyətə açıqlanmasını Azərbaycanın əsir və itkin düşmüş girov götürülmüş vətəndaşlarla əlaqədar Dövlət Komissiyasından xahiş edib. Davam edirik. NATO-Ukrayna komissiyası Kerç boğazında baş verənlərlə əlaqədar Ukraynanın hərbi tələbi ilə fövqəladə iclas keçirib. Toplantıdan sonra NATO-nun baş katibi Jens Stoltenberg müzakirələrin təfərrüatları haqda məlumat verib. Şimali Atlantika Alyansının rəhbəri bəyan edib ki, aparılan araşdırmalar nəticəsində məlum olub ki, Rusiya gəmiləri heç bir əsas olmadan Azovun Ukraynaya aid olan hissəsində hücum həyata keçiriblər. Stoltenberg bildirib ki, buna görə də Rusiya tərəfi nəzarətə götürülür.
götürdüyü gəmiləri və hərbiçiləri dərhal azad etməlidir. Bu arada Amerika Birləşmiş Ştatlarının dövlət başçısı Donald Trump da məsələyə münasibət bildirib, o qeyd edib ki, Ukrayna ilə Rusiya arasında Azov dənizində yaranmış gərginlik Birləşmiş Ştatları narahat edir və məsələ Amerika ilə müttəfiqləri arasında müzakirə olunur. Ağ Ev lideri yalnız bundan sonra konkret qərarların veriləcəyini bəyan edib. Rusiyanın BMT-dəki daimi nümayəndəsinin müavini Dmitri Polyanski Rusiya və Ukrayna arasında Azov dənizində Kerç boğazında yaranmış gərginliklə bağlı yeni iddialarla çıxış edib. Dmitri Polyanski deyə edib ki, Rusiya hərbi dəniz qüvvələri tərəfindən saxlanılan gəmilərdən birində Ukrayna xüsusi xidmət orqanı əməkdaşları olub. Onun sözlərinə görə sözü gedən şəxslər xüsusi tapşırıqla Azov dənizinin Rusiyaya aid olan hissəsinə daxil olublar. Polyanskinin sözlərinə görə artıq həmin şəxslərin dindirilməsi həyata keçirilib və onlar xüsusi xidmət orqanlarına çalışdıqlarını etiraf ediblər. Rusiyanın BMT-dəki nümayəndəsinin bildirdiyinə görə, hazırda onların tapşırıqlarının nədən ibarət olduğunun dəqiqləşdirilməsi istiqamətində işlər aparılır. Xatırladaq ki, noyabrın 25-də səhər saatlarında Rusiya dəniz qüvvələrinə məxsus gəmilərin Kerç körfəzindən çıxan Ukrayna hərbi dəniz qüvvələrinə aid gəmi qrupuna atəş açması tərəflər arasında ciddi qarşıdurmaya gətirib çıxarıb. Amerika Birləşmiş Ştatları prezidenti Donald Trump vacib olacağı təqdirdə Birləşmiş Ştatların Meksika ilə sərhədi həmişəlik bağlaya biləcəyini deyib. O qeyd edib ki, Meksikadan ölkəsinə keçən şəxslərin əksəriyyəti cinayətkar və qanunsuz əməllərlə məşğul olan şəxslərdir. Ağ Ev lideri bəyan edib ki, sözü gedən şəxslərin Meksikaya geri qaytarılması istiqamətində işlər aparılır və onlar ən qısa müddətdə ölkələrində olacaqlar. Latin Amerikası ölkələrini fəaliyyətsizlikdə ittiham edən Donald Trump sərhəddə səddin tikiləcəyini də istisna etməyib və bildirib ki, bunun üçün artıq Birləşmiş Ştatlar Konqresi vəsait ayırıb. Məlumat üçün bildirək ki, noyabrın 25-də Amerikalı sərhədçilər Meksika ilə sərhəddəki San Diego şəhəri yaxınlığında yerləşən və əsas mühacir axınının keçdiyi San Isidor buraxılış məntəqəsini müvəqqəti olaraq bağlayıb. Hazırda Meksikanın aşağı Kaliforniya ştatında Birləşmiş Ştatlarla sərhəddə Amerika Birləşmiş Ştatlarına keçməyə çalışan minlərlə qaçqın cəmlənib. Amerika Birləşmiş Ştatlarının New York şəhərində sürücü avtomobili piyadanın üzərinə sürüb. NBC telekanalının verdiyi məlumata görə hadisə nəticəsində bir nəfər ölüb, 6 nəfər isə yaralanıb. Dərhal əraziyə təhlükəsizlik əməkdaşları cəmləşdirilib. Polislər hadisəni törətdikdən sonra oradan qaçmağa müvəffəq olan sürücünü çətinliklə də olsa yerini müəyyənləşdirərək həbs ediblər. Hazırda onun dindirilməsi həyata keçirilir. Hadisənin hansı səbəbdən törədildiyi hələ ki məlum deyil. Amerika polisi isə terror ehtimalını əsassız sayıb və hadisənin terror aktı olmadığını bəyan edib. Xəbərləri izləyirsiniz. Əvvəlki illərdə ümumi təhsil məktəblərində oxuyub ümumi orta təhsil səviyyəsini bitirə bilməyən vətəndaşlar üçün eksternat qaydasında imtahanlar keçiriləcək. Bakı şəhəri üzrə təhsil idarəsindən verilən məlumata görə sərbəst, yəni eksternat təhsil alma formasının tətbiqi müxtəlif səbəblərdən ümumi orta təhsil səviyyəsini başa vura bilməyən şəxslərə həmin səviyyə üzrə buraxılış imtahanı verib müvafiq təhsil sənədi almaq üçün şərait yaratmaq məqsədi daşıyır. İmtahanlar dekabrın 25-26-sında paytaxtdakı 258 nömrəli tam orta məktəbdə təşkil olunacaq qeydiyyat və sənədi qəbulu noyabrın 26-sından dekabrın 14-ünədək Bakı şəhəri üzrə təhsil idarəsində aparılır. Ərizələri Bakı şəhəri üzrə təhsil idarəsində qəbul edilən eksternlər dekabrın 20-21-də saat 10-dan 16-yədə 258 nömrəli tam orta məktəbdən imtahana buraxılış vərəqələrini əldə edə bilərlər. Qeyd edək ki, eksternat imtahanlarında 16 yaşı tamam olmuş şəxslər iştirak edə bilərlər. Direktorların işə qəbulu üzrə müsabiqənin test mərhələsi başa çatıb. İnsan Resursları Mərkəzindən verilən məlumata görə müsabiqənin imtahan mərhələsinin nəticələri barədə məlumat namizədlərin şəxsi səhifələrinə göndərilib. Namizədlər şəxsi səhifəyə daxil olaraq imtahan nəticələri ilə tanış ola bilərlər. Müsahibə mərhələsi ilə bağlı müvafiq məlumat isə yaxın günlərdə namizədlərin şəxsi səhifələrinə göndəriləcək. Qeyd edək ki, direktorların işə qəbul müsabiqəsinə 700-ə yaxın vakant yer çıxarılıb. Test mərhələsində sualların ən azı 40%-ni cavablayanlar müsahibə mərhələsinə buraxılacaq. İndi hardasa içməli su yoxdur desən, inanmaq çətin olar. Amma Quba rayonu Amsarqışlaq kənd sakinləri susuzluqdan əziyyət çəkir. Əslində kənddə bir ildir ki, artesian quyusu qazılıb.
Qubanın Amsarqışlaq kəndində içməli su probleminin həlli məqsədi ilə 2017-ci ildə yeni su bartisyan quyusu qazılır. Lakin geridə qalan bir il ərzində yerli sakinlər suyun adını eşitsələr də dadını görməyə bilər. Maraqlıdır ki, artizyan işlək olduğu halda yerli sakinlər nə üçün ondan istifadə edə bilmirlər? Kənd sakinləri deyir ki, ətraf kəndlərdə artizyan qazılıb və həmin kəndlərin içməli su problemi həllini tapıb. Lakin Amsarqışlaq kəndində yeni quyu qazılsa da xətlər çəkilməyib. Təəssüf ki, bir il ərzində burada bu artizyan dayanmış vəziyyətdə qalıb. Özünüz bilirsiniz ki, o artizyan dayananda korlanır. O zay olacaq orada. 21-ci əsrdə atla, eşeklə su daşıyırı onun bunun qapısında. Suyumuz yoxdur. Birinci nətər çörək lazımdır, ikinci su. Hər şey suyun üstündə. Bu boyda ailədir, 70-dən çox evdir. Yerli qurumların sakinlərə verdikləri vədlər isə elə vəd olaraq qalıb. Müraciət ələsiyi də xeyri yoxdur. Bizim icra nümayəndəsi kənd səvətliyək. Ərəbov Yalçın. Bir il gördüm onu, Amsarqışlaq kəndində icra hakimi gəlmişdi, o da ki, onların qorxusundan gəlmişdilər bura. Kəndin bələdiyyə sədri Kərim Məmmədov isə deyir ki, artizyan quyusu qazılarkən xətlərin çəkilməsi nəzərdə tutulmuyub. Bununla belə problemin həlli ilə bağlı tədbirlər görüləcək. Bələdiyyənin imkanları daxilində deyil. İndi ikinci kənd investisiya layihəsi dediyimiz o təşkilat ki var, həmin təşkilatın yəni köməkliyi ilə bu layihələri həyata keçirməyə yaxın zamanda həyata keçiriləcək. Qubar rayon icra hakimiyyətindən də məsələnin nəzarətə götürülərək həll ediləcəyi bildirildi. Rauf Bayram, Sərxan Mirzəyev, Mirislam Əhmədoğlu, Elvin Dəmirli, ATV Xəbər, Quba. İran sərhədi avtomobil yolunun ödənişli olması ilə bağlı işlərə başlanılıb. Bu barədə Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin mətbuat xidmətindən məlumat verilib. Bildirilib ki, artıq yola qoyulacaq turniketlər də sifariş verilib. Turniketlər Cənubi Koreyadan alınacaq. Ölkəyə gətirilən kimi onların quraşdırılmasına start veriləcək. Turniketlərin quraşdırılması yekunlaşdıqdan sonra ödəniş məsələsi və ödənişin hansı sistemlə ediləcəyi müzakirə olunacaq. Ödənişin məbləğini Tarif Şurası müəyyən edəcək. Ələt Astara İran sərhədi avtomobil yolunda ödəniş 2019-cu ilin birinci rübündə işlərin yekunlaşdırılmasından sonra tətbiq olunacaq. Qeyd edək ki, Ələt Astara İran İslam Respublikası ilə dövlət sərhədi yeni avtomobil yolunun ümumi uzunluğu 204 kilometrdir. Yol birinci texniki dərəcəyə aiddir. Hərəkət hissəsinin eni 15 metr, hərəkət zolaqlarının sayı 4 olan yol müasir səviyyədə və bütün tələblərə uyğun inşa olunub. Bakı şəhəri Dövlət Yol Polis İdarəsi sürücülərə xəbərdarlıq edib. Əgər avtomobilin dövlət nömrə nişanının ön və yaxud arxa hissəsinin görünüşü məhdudlaşarsa və təmiz saxlanılmasa, bu zaman sürücü 40 manat məbləğində cərimə olunacaq. Bakı şəhər Dövlət Yol Polis İdarəsinin bölmə rəisi Vaqif Əsədov bildirib ki, nəqliyyat vasitələrinin sürücüləri tərəfindən bu vəzifənin yerinə yetirilməməsi avtomobilin istismarı qaydalarının pozulması hesab edilir. Ona görə də sürücülər diqqətli olmalıdırlar. Hava şəraitinin kəskin dəyişməsi, qarlı şaxtalı hava günlərində və ya yağışlı hava günlərində sözsüz ki, sürücülər müxtəlif bəhanələr gətirməklə, hətta hava şəraitinin kəskin dəyişməsi ilə informasiya verməyə çalışırlar ki, bu söylənilənlər də bəhanədir və sürücüləri məsuliyyətdən azad etmir. Və sonda Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Departamentinə verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Səhər bəzi yerlərdə zəif duman olacaq, mülayim cənub-qərb küləyi gündüz arabir güclənəcək. Rayonlarda hava şəraiti əsasən yağmursuz keçəcək, gecə və səhər ayrı-ayrı yerlərdə duman olacaq. Noyabrın 27-si gündüzdən 29-u gündüzədək Abşeron yarımadasında qilavar küləyinin ara bir güclənəcəyi gözlənilir ki, bu da meteohəssas insanlar üçün əlverişsizdir. Noyabrın 27-sində Bakıda və Abşeron yarımadasında dəyişkən buludlu olacağı, arabir tutulacağı, əsasən yağmursuz hava şəraiti müşahidə olunacaq. Cənub-qərb küləyi əsəcək, arabir güclənəcək. Havanın temperaturu gündüz saatlarında 12-15 dərəcə isti olacaq. Belə əziz tamaşaçılar, bu saata sizə çatdıracaqlarımız bunlardır. Xatırladım ki, xəbərlərin növbəti buraxılışı 12 tamamda efirdə olacaq. İndi isə sizi məzənnə haqqında məlumat gözləyir. Mərkəzi Bankın ən son açıqladığı valyuta məzənnəsinə əsasən 1 dollar 1 manat 70 qəpiyə mübadilə olunur.
1 avro 1 manat 92 qəpiyə, 1 ingilis funtu 2 manat 17 qəpiyə, 1 türk lirəsi 32 qəpiyə, 10 rus rublu isə 25 qəpiyə bərabərdir. Azərlayt markalı neftin 1 bareli 61 dollar 25 sentə, qızılın 1 unsiyası 2082 manat 83 qəpiyə, gümüşün 1 unsiyası isə 24 manat 39 qəpiyədir. Sabahınız xeyir olsun. Bizə yenicə qoşulan bütün tamaşaçılarımızı salamlayırıq. ATV Səhər xidmətinizdədir. Və studiyamızın qonağı var. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat katibi Nuridə Allahyarova. Xoş gəlmisiniz. Sabahınız xeyir. Xoş gəlmisiniz. Sizi salamlayırıq Nuridə xanım. Dövlət Avtomobil Nəqliyyatı Xidməti bu ötən artıq ilin sonuna az qalıb bu ötən dövr ərzində hansı işlər görülüb? Bax bu haqqda qısaca bir məlumat verək tamaşaçılarımıza. İlk öncə onu deyim ki, son 11 ay 10 ay üçün Dövlət Avtomobil Nəqliyyatı Xidməti bir fərqli bir siyasətlə çıxış elədi. Adətən bir qurumun gördüyü iş o qurumun adından həmişə deyilir, amma biz qurum olaraq bu ölkədə, Azərbaycanda dövlət avtomobil nəqliyyatının, ümumiyyət avtomobil nəqliyyatı ilə sərnişin daşımanın, beynəlxalq daşımaları, yük daşımaların tənzimlənməsində siyasi qurum olduğumuz üçün, yəni o siyasəti müəyyən edən qurum olduğumuz üçün tək etmədik bunu. Yəni digər qurumlarla, dövlət qurumları ilə və indi sadalayacağım belə bir kompleks şəkildə bir şəbəkə ilə işlədik. Belə ki, Dövlət Avtomobil Nəqliyyat Xidməti bu il bilirsiniz ki, 2018-ci ildə Vergilər Nazirliyi ilə əməkdaşlıq haqqında razılaşma protokolu imzaladı. Eyni zamanda Daxil İşlər Nazirliyi ilə, yəni konkret olaraq Dövlət Yol Polisi ilə birgə əməliyyatların keçirilməsinə dair və bizim bu 11 ayda əldə etdiyimiz nailiyyətlər konkret olaraq sırf sərnişin daşıma ilə bağlı olan nailiyyətlər konkret olaraq öz əməyimiz deyil də belə kompleks bir işin əməyi kimi biz dəyərləndirərdik. Çünki bir qurumun belə deyək, bir işi daha üstün şəkildə icra etməsi üçün o qurumun bu dövlətdə güc birlikdədir, daha yaxşı olur. Və mən xüsusilə vurğuluyum ki, adətən deyirlər ki, qurumun fəaliyyəti nəticəsində, amma biz qurumun fəaliyyəti nəticəsində bilirsiniz ki, fərqlənmə nişanının təqdim olunması və eyni zamanda vergilərin büdcəyə daxil olması sərnişin daşıma sahəsində konkret olaraq Dövlət Avtomobil Nəqliyyat Xidmətinin və daha üst qurum olaraq Nəqliyyat Rabitə Yüksək Texnologiyalar Nazirliyindir. Ancaq verginin toplanmasında birbaşa səlahiyyətli qurum Vergilər Nazirliyi olduğu üçün protokol imzalandı və protokoldan irəli gələn bir sıra irəliləyişlər, üstünlüklər oldu. Mən bütün protokolu açıqlamaq istəməzdim, çünki bu sahədə iş hələ gedir. İcrasını növbəti ilə daha uyğun şəkildə, daha uğurlu şəkildə vətəndaşımız görəcək, sərnişinimiz görəcək. Ancaq əsas bununla bağlı müəyyən bir müddəaları mən istəyərdim nəzərinizə çatdırım. Bu protokoldan irəli gələrək artıq şəhərlər arası, rayonlar arası sərnişin daşımada konkret olaraq elektron vahid elektron biletə keçirilməsinin təmin olunması gözlənilir. Şəhər daxili sərnişin nəqliyyatında, çünki Bakı, Gəncə, Sumqayıt şəhərlərini çıxmaq şərti ilə respublikanın digər şəhərlərində daxili sərnişin daşıma bilirsiniz ki, Dövlət Avtomobil Nəqliyyat Xidməti tərəfindən həyata keçirilir. Burada da vahid bilet, vahid kart sisteminin tətbiq olunması, təmin olunması gözlənilir. Eyni zamanda bu razılaşma protokolundan irəli gələrək təkcə sərnişin daşımada deyil, yük daşımasında da elektron qayma, nəqliyyat qaymalarının də sistemə oturulması gözlənilir. Və xüsusilə də deyim ki, adətən biz müntəzəm marşrut xətlərindən danışırıq, amma qeyri-müntəzəm marşrut xətlərindən də vergi uçot sisteminin sisteminin təkmilləşdirilməsi nəzərdə tutulur. Yəni bununla bağlı olaraq Vergilər Nazirliyi ilə bu şəkildə biz qurum olaraq ayrılıqda reydlər keçirmək kimi bir səlahiyyətimiz yoxdur. Ancaq bizim fəaliyyətimizin və eyni zamanda sərnişinə uyğun şəkildə həyata keçirilməsi üçün daha rahat onlara əlverişli, konfort, təhlükəsiz bir xidmətin təqdim olunması üçün mütləq qaydada bu reydlər olunmalıdır. Bu reydləri biz Dövlət Yol Polisi ilə birlikdə, Daxili İşlər Nazirliyi ilə əməkdaşlıq çərçivəsində həyata keçirdik. Təkcə, yaxın ərazilərdə deyil, respublikanın bütün ərazilərində bunu Dövlət Yol Polisi ilə birgə reydlər nəticəsində qeyri-qanuni daşımaların qarşısı demək olar ki 20%-ə qədər aşağı salındı. Təxminən 4 aya yaxındır ki, bir protokol imzalanıb. Artıq 4 ayda 20% qeyri-qanuni daşımaların aşağı salınması artıq böyük rəqəmdir. Nurda xanım, çox sağ olun ətraflı məlumatınıza görə. Söhbətimizi davam etdirəcəyik, amma verilişimizin bu məqamında biz radiomuza 106.3 FM radiosuna bağlanmalıyıq. Orada bizim əməkdaşlarımız Aytən və Raqif bizi gözləyir. Sabahınız xeyir dostlar. Necəsiniz? Sabahınız xeyir Aytən, Raqif. Sabahınız xeyir olsun bizim dəyərli həmkarlar, ATV Səhər tamaşaçıları. Necəsiniz? Siz
Biz yaxşıyıq, bəs siz necəsiz? Biz də yaxşıyıq, əlayıq. Elə indi Naxçıvan rəqsi haqqında, yəni dinləyə-dinləyə ondan danışırdıq ki, təxminən bir 10 il əvvəl bax bu rəqsi də ermənilər oğurlayıb təqdim eləmişdilər Avroviziya mahnı müsabiqəsində. Sonra isə bizimkilər bunu dərhal belə deyək də xəbərdarlıq etdilər ki, əslində bu Azərbaycanın oğurlanmış bir rəqsi, havası və ya mahnısı. Və deyilənə görə deyir, içini bərk tut ki, qonşunu sonra oğru bilməyəsən və bərk tutmaq üçün də bizim rubrikamız var. Mənim havamı çal. Rubrikası çox ciddi rubrikada kifayət qədər və əlbəttə ki bugün biz, hansı rəqs olacaq? Bu gün Azərbaycanın çox gözəl bir rəqsi Qoçəli haqqında biz danışacağıq. Çünki bəli, bu yaxınlarda eşitdiyimizə görə Moskvada da bir erməni oliqarxın toyunda da Qoçəli rəqsini ifa edib. Bəli, Şahinlə də biz bunu müzakirə elədik. Onu da erməni bir xalq havası kimi elə təqdim eləmək istəyirdilər ki, orada ağıllı adamlar da var idi deyilənə görə və başlarına yeniləndən sonra, yəni müxtəlif bəli, xalqlarımızın belə deyək, Qafqaz xalqlarımızın arasında siz bilirsiniz ki, yəni var elə insanlar, elə şəxslər və elə xalqlar ki, başqasını mənimsəyirlər. Ona görə də Qoçəli rəqsi Azərbaycanın rəqsidir və ciddi olaraq biz bu məsələyə bu gün toxunacağıq və Aysənin dələduz rubrikasında çox ciddi üzlə 1 milyon manatlıq Şəmkirdə dələduzluq edən şəxsi də biz az sonra tanıdacağıq. Bu həm də insanlara oxşar faktlarda artıq diqqətli olmalarına səbəb olacaq. Aha. Hə, əvvəl salam rubrikası isə bu gün Tina Turnerin belə deyək də həyat yoldaşı haqqında olan düzdür, biraz mətbuata qapalıdır, daha çox qaçır son vaxtlar və eyni zamanda biz istəyirik ki, elə həm də pensiyada da neynəsin? Həm də istəyirik ki, belə deyək, kulis arxası, hansı ki biz bəzən kimisə hər hansı bir tanınmışı baxırıq ki, necə xoşbəxtdir. Əslində bizə elə gəlir, amma sonra bir balaca dinləyəndən sonra görürsən ki, yox, bu nisbi bir şeydir. Ayın görünməyən tərəfləri də var, necə deyirlər. Nuridə xanımla da çox faydalı bir dialoqunuz var orada və ümumiyyətlə mən qeyd etmək istəyirəm ki, Nuridə xanım o mətbuat xidməti rəhbərlərindəndir ki, doğrudan da gözəl nitq mədəniyyətinə və nitq qabiliyyətinə malikdir. Mətbuat xidməti rəhbəri üçün nitq mədəniyyəti, gözəl natiqlik bu doğrudan da ən üstün cəhətlərdən biridir və əlbəttə ki, biz də ümidvarıq ki, bizim dinləyicilər, xüsusilə dövlət avtomobil nəqliyyatından istifadə edənlər, rayonlarımızda gedib gələnlər və sərə xır minlərlədir, hətta 10 minlərlədir belə insanlar, sizin bugünkü müsahibəniz çox böyük bir fayda verəcək. Təşəkkür edirik. Biz də bunu ümid edirik və ümid edirik ki, dinləyicilər də sizdən çox müsbət, pozitiv enerji alacaqlar və günü uğurla başlayacaqlar. Sağ olun dostlar, təşəkkürlər sizə. Uğurlar olsun sizə də ATV. Biz də söhbətimizi davam etdiririk və sərnişin daşımadan danışdıq. Sərnişinləri ən çox maraqlandıran, düşündürən məqamlardan biri də sürücülərin hansı dərəcədə peşəkar olub-olmamasıdır. Sizin qurum sürücülərin peşəkar olması istiqamətində hansı tədbirlər həyata keçirir? Ən əsas məsələlərdən biridir. Mütəmadi bunu səsləndiririk ki, ölkə başçısının mütəmadi olaraq qarşımıza qoyduğu əsas tapşırıq məhz təhlükəsiz daşınmadır. Komfortlu, rahat, boyuz yerində, amma təhlükəsiz daşınmaları sərnişinlərin bir mənalı tapşırıqdır. Əlbəttə. Və bu tapşırığın icrasından icrası ilə qədər olaraq bizim işlədiyimiz bir mənalı olaraq daşıyıcılarla işləyirik. Yəni biz özəl sahib qarlıq subyektləri ilə xidmətdəyik. Dövlətin balansında avtobuslar yoxdur ki, istismar etdikləri həmin avtobuslarla xidmətdə olaq və bu sürücülərlə və daşıyıcı şirkətlər də işə təəssüflər olsun ki, sürücünü özləri götürürlər. Niyə təəssüflər olsun ki? Çünki nəzarət mexanizmi burada biraz qopur. Nə mənada qopur? Təbii ki, ümumi nəzarət sistemi daşıyıcı şirkəti olunur, ümumi avtonəqliyyat vasitələrinə olunur, amma hər bir sürücünün işə götürülməsi, mən bir statistik rəqəm deyəcəm. Bəzən deyirlər ki, bir ilin ərzində nə üçün düzəlmədi? Tariflər müəyyən həddə qaldırıldı, amma xidmət səviyyəsi tam o istədiyiniz şəkildə olmadı. Bir statistik rəqəm səsləndirəcəm. Bu rəqəm səsləndirəndə belə çox ağır səsləndir. Siz təsəvvür edin, bir də rəqəmin özünün yükü nə qədər çoxdur. Ölkədə şəhərlərarası istiqamətdə, söhbət şəhər daxilindən getmiş, şəhərlərarası istiqamətdə 350 marşrut xətti mövcuddur. 350 marşrut xəttində 1620 ədəd avtobus istismar olunur. 1620 ədəd avtobusu da 1062 daşıyıcı istismar edir. 1062 daşıyıcının da 1002-si fiziki şəxsdir, yerdə qalan 60-ı hüquqi şəxsdir. Yəni baxın biz nə qədər bu qədər rəqəmimizi yada saxlayırsınız. Biz hər gün o rəqəmləri o qədər gözümüzə alırıq. Yəni bu qədər daşıyıcı ilə çalışmaq, təsəvvür edin və hər daşıyıcının da işə götürdüyü sürücülər var və sürücülər bir xətt üzrə bir avtobusda bir sürücü deyil, dəyişmə var, növbəli rejimi var. Bu qədər sürücünü birbaşa nəzarətə saxlamaq bir qurum üçün kifayət qədər çətindir. Əlbəttə. O baxımdan daşıyıcılara biz təşəkkürümü eləmək
istəyirəm qurum rəsmisi olaraq. Çünki həqiqətən də bəzən deyirik ki, əsas işi dövlət qurumu görür, amma dövlət qurumu da bayaq dediyim kimi koordinasiyalı və biz də daşıyıcı ilə xidmətdə olduğumuz üçün uğursuz avtonəqliyyat parkı zəif olan, texniki bazası zəif olan daşıyıcıları çıxaq, amma ümumiyyətlə götürəndə bizim işimizdə bizə həqiqi kömək olan daşıyıcı şirkətlər var və sürücülərin cəlb olması çox önəmlidir. Sürücülərin təlim tədris mərkəzi var. Azərbaycanda dövlət avtomobil nəqliyyat xidmətinin balansında ölkənin ilk sürücü təlim mərkəzi fəaliyyət göstərir. İndiyə qədər bu təlim mərkəzi o qədər də belə deyək, uğurlu və peşəkar özür istəyirəm, sürücülər ölkəmiz üçün yetişdirmədiyini mən cəlb bilirsiniz nə formada bu olub. Sürücünün həmin o təlim mərkəzinə cəlb olunmasında qayda bir mənalı şəkildə orada olmalı deyə şərt olmadığı üçün, yəni sürücülər istənilən halda D kateqoriyası olan sürücü işə cəlb olunub. Hazırda Dövlət Avtomobil Nəqliyyat Xidməti həmin təlim mərkəzinin beynəlxalq səviyyədə tam yenidən qurulması işlərini yekunlaşdırmaq üzrədir. Təxminən 2 ay ərzində artıq yeni təlim tədris mərkəzimiz istifadəyə veriləcək. Həmin təlim tədris mərkəzində eyni vaxtda bir auditoriyada 300-400 müdavimin təhsil alması nəzərdə tutulur. Bu həlim sürücülərin həmin o təlim tədris mərkəzini bitirməsi məcburi olacaqmı? Yəni elə olmalıdır. Bizim çalışdığımız əslində budur ki, hazırda belə deyil. Yəni qanunvericilikdə bu belə tənzimlənmir. Məcburi xarakter deyil. Amma bizim istədiyimiz də odur ki, bunu artıq qanuni şəklə salaq, ən azından qanuni olmasa belə rəqabəti gücləndirək. Çünki məhz həmin təlim tədris mərkəzi Beynəlxalq Nəqliyyat Forumunun Azərbaycan üzvüdür. Oranın keyfiyyət xarsiyasına uyğun olaraq beynəlxalq sertifikatlar vermək hüququ əldə edəcək. Bizim də çalışdığımız hazırda budur ki, həmin o beynəlxalq sertifikat hüququnu əldə edək və əldə etdikdən sonra məhz bizim təlim tədris mərkəzində sürücü tədrisi bitirdikdən sonra həmin beynəlxalq sertifikatla təmin olunsun. İşə cəlb olunmada da kriteri üstünlük bu sürücülərə verilsin. Rəqabət əgər olarsa təbii ki məcburi olmasa belə daha çox cəlb olunma prosesi baş verə bilər. Və ondan sonra təhlükəsizlik baxımından daha yaxşı olar əlbəttə. Bir mənalı şəkildə. Çünki orada təlim keçən sürücülər, taksi sürücüləri üçün xüsusi təlim dərsləri nəzərdə tutulur. Yük avtonəqliyyat vasitələrini idarə edənlər üçün xüsusi təlim nəzərdə tutulur. Sərnişində bu bir də psixoloji tərəfi var məsələnin. Yəni yük avtonəqliyyat vasitəsini bir avtonəqliyyatı idarə edən bir sürücü, bir özüdür, bir maşınıdır. Bir də Allahıdır yoluna qalıb onun. Amma sərnişinləri idarə edən, yəni sərnişinlərlə dolu avtobusu idarə edən sürücü isə artıq bir də bütün o sərnişinləri nəzərə almalıdır. Onların psixoloji durumunu, onların təhlükəsizliyi bir mənalı onun üçün şərt olmalıdır. Yəni bir tək öz həyatı deyil, eyni zamanda içəridə olan. O baxımdan orada çox mükəmməl bir sistem qurulub. İnşallah ki, təhvil verildikdən sonra da nəticə haqqında inşallah danışarıq. Bax indi qısaca olaraq vaxtımız az qalıb, biz fasiləyə ayrılacağıq. Qısaca olaraq indi təhlükəsizliyin bir amili də məsələn, indi qış yaxınlaşır və avtobusların xüsusən texniki sazlığı təhlükəsizlik standartlarına cavab verməsi bu istiqamətdə hansı işlər görülür? İndi hazırlıq edirmi? Ümumiyyətlə avtobusların qışa hazırlıq prosesi də daşıyıcı şirkətlərin özləri tərəfindən həyata keçirilir. Biz qurum nəzarət edirsiniz. Tələbi qoyuruq, xüsusilə də qışa hazırlıqla bağlı artıq daşıyıcı şirkətlərlə bizim regional qurumlarımız olsun, elə mərkəzi qurum aparatının nümayəndələri olsun, görüşlər keçirilir, tapşırıqlar verilir. Bundan sonra daşıyıcı şirkətlər təbii ki, avtobuslarını qışa hazırlayır. Eyni zamanda texniki reys qabağı müayinə deyirik də biz buna. Avtonəqliyyat vasitəsinin hər gün texniki reys qabağı müayinədən keçirilməsini də daşıyıcı həyata keçirir. Amma biz istəyirik ki, onun da həyata keçirilməsi zamanla bizim ixtiyarımızda olsun və onda daha rahat şəkildə deyə biləcəyik ki, bəli, biz bunu tam təmin edə bilirik. Biz də istəyirik ki, sizin istədikləriniz reallaşsın. Çünki bu ilk növbədə təbii ki, sərnişinlərin təhlükəsizliyi üçündür. Sərnişinlərə daha yaxşı, yüksək səviyyəli xidmət göstərilməsi üçündür. Biz sizinlə çox maraqlı söhbətimizi bir qədər sonra davam etdirəcəyik. Hələlik isə ATV-də fasiləyə ayrılıq. Sabahınız xeyir olsun. Studiyamızın qonağı ilə söhbətimizi davam etdiririk. Dövlət Avtomobil Nəqliyyatı Xidmətinin mətbuat katibi Nuridə Allahyarova qonağımızdır. Nuridə xanım, bir daha sizi salamlayırıq. Xoş gəlmişsiniz. Bir daha salam. Biz də söhbətimizi davam etdirək. Bakıda danışdıq, bu nəqliyyatlardan danışdıq, sürücülərdən danışdıq. Bəs bölgələrdə necə? Avtobus parklarının salınması istiqamətində hansı işlər aparılır? Ümumiyyətlə, avtonəqliyyat parkı bütün respublika üzrə etiraf etmək lazımsa, təbii ki, köhnə
təmizlənmiş vəziyyətdədir və biz bunu inkar edə bilmərik, çünki göz önündə olan prosesdir. Avtonəqliyyat parkının son hesablamalarımıza görə 2018-ci ilin məsələ statistik rəqəmlərini deyim, 77% avtobusların yaşı 10 ildən artıqdır, 81% yük avtonəqliyyat vasitələrində 81% yük avtonəqliyyat vasitələrində 10 ildən artıqdır. Ortalama avtobusların yaşı 20 ilə yaxındır. Bu, belə deyək də, sərnişinlərin nə konfortlu, nə rahat, nə də təhlükəsiz daşınmasına gətirib çıxara bilməz. Nəticə itibarilə mütləq qaydada avtonəqliyyat parkının yenilənməsi bir mənalı qarşılarına, daşıyıcıların qarşılarına qoyduğumuz tələbdir. Bu tələbin icrası ilə bağlı artıq regionlarda bununla bağlı işlər başlanılıb. Mən Bakı ilə bağlı deyə bilməyəcəm, təəssüflər olsun, çünki Bakı Nəqliyyat Agentliyi qurum olaraq yəqin özü məlumat verəcək, amma regionlarda bununla bağlı onu demək olar ki, artıq Qubada, yəni mütəmadi məlumatları da elə Atavin özündə də biz mütəmadi veririk bu məlumatları. Quba şəhərində, Şamaxıda, Ağdamda və digər regionlarımızda artıq daşıyıcılar avtonəqliyyat vasitələrinin dəyişdirilməsinə, avtobusların yenilənməsi prosesinə start veriblər, başlayıblar. Belə ki, bu avtonəqliyyat vasitələrinin yenilənməsi bizə imkan verəcək ki, avtonəqliyyat parkını yeniləyək və biz qarşımızda qoyduğumuz dövlət avtomobil nəqliyyat xidməti olaraq 5 il ərzində artıq avtonəqliyyat parkının yaşını 10 ilə çatdırmağı düşünürük. Yəni 20 ildən 10 ilə növbəti 5 ildə çatdırılması düşünülür. Bu şərtdir. Burada artıq bayaq dediyim məsələlər istək və yaxud da ki, imkan faktorları bir o qədər də çox qarşı tərəfdən dinləyəcəyimiz səviyyədə deyil. Çünki burada insan amili var, burada sərnişin amili var, burada təhlükəsiz daşınma amili var. Son bir neçə əvvəl baş verən hadisə və uşaq ölümü ilə nəticələnən hadisə təəssüflər olsun ki, hər bir regionda və hər bir avtobusun qəzası nəticəsində baş verə bilər. Ona görə bunun qarşısı alınması üçün bu bir mənalı şərtdir. Əslində son vaxtlar bu baxımdan elə sizin dediyiniz o qəzadan sonra da daha geniş müzakirə olan məsələlərdən biri də sürücülərin sağlamlığı məsələsidir. Xüsusən də sürücülərin reysə çıxmazdan əvvəl müayinəsi məsələsidir. Bununla bağlı hansı işlər görülür? Çünki bu da çox vacib, ciddi bir məsələdir ki, bu sürücülərin qanında bu və ya digər dərmanların, ta ki onların idarə etməsinə mənfi təsir göstərən maddələrin olub-olmadığı yoxlanılırmı? Bax, bu indi nə dərəcədə ciddi nəzarət olunur buna? Ümumiyyətlə, sürücülər işə cəlb olunanda biz bayaq dediyimiz məsələ daşıyıcı şirkət tərəfindən işə götürən şirkət özü olduğu üçün həmin sürücülərin də fiziki durumunun, səhhətinin, sağlamlıq durumunun hansı formada nə qədər yerində olması birbaşa onun məsuliyyətidir. Yəni daşıyıcı şirkətin məsuliyyətidir. Amma nəzarət təbii ki tərəfimizdən həyata keçirilir. Eyni zamanda sürücülər reys qabağı tibbi müayinədən mütləq qayda hər gün keçməlidirlər. Yəni reysə çıxmaqdan öncə hər bir sürücü müəyyən bir daşıyıcı şirkətin danışdığı hər hansı bir səhiyyə şirkəti ilə bir əməkdaşlığı var onların. Həmin o səhiyyə qurumu vasitəsilə mütləq reys qabağı tibbi müayinədən keçməlidirlər. Bu tibbi müayinədən keçməyən sürücünün reysə buraxılması təbii ki yol verilməzdir, amma son olan hadisələr göstərdi ki, bu hallar baş verir və bu halların qarşısını almaq üçün də artıq dövlət müdaxiləsini elə ötən müşavirələrin birində də cənab prezident bir mənalı bildirdi ki, bununla bağlı əgər daşıyıcı şirkətlər bu öhdəliyi yerinə yetirə bilmirlərsə, qurum olaraq dövlət qurumları buna əl qoymalıdırlar və dövlət qurumunun bu məsələdə verdiyi tapşırıq, cənab prezident tərəfindən aldığımız tapşırıq çox önəmlidir. Çünki təbii ki, sürücünün bugün şirkət tərəfindən işə götürülməsi onları işə götürəndən işçi eləyir, amma bizi həm də məsul qurum edir. Bu baxımdan biz reys qabağı tibbi müayinənin keçirilməsinə nəzarəti tam üstlənmişik və eyni zamanda hətta bizim bu yaxınlarda bir efir də göstərdik ki, artıq bizim həmin o reys qabağı tibbi müayinəni keçirən həkimlərlə birbaşa ünsiyyətimiz olur. İndiyə qədər bu yox idi, bizim belə bir səlahiyyətimiz də yox idi. Ancaq işin bu həddə çatdığını gördükdən sonra artıq daşıyıcı şirkətin öhdəsinə buraxmırıq və biz də həmin həkimlərin elə özünü də yoxlamadan keçiririk. Təşəkkür edirik sizə, Nuridə xanım. Sağ olun ki, gəldiniz və çox maraqlı cavablar verdiniz bizim suallarımıza. Əminik ki, tamaşaçılarımız üçün də çox maraqlı oldu. Çox sağ olun. Minnətdaram, çox sağ olun, təşəkkür. Bax belə, bugünlük ATV Səhərə ayrılan zaman bitdi, amma günümüz yeni başlayıb. Hər birinizə uğurlu bir gün diləyirik. Deyirlər, boş vaxt yoxdur, boşa keçən vaxt var. Gəlin, bugün vaxtımızı layiqincə dəyərləndirək və hər anımızın qədrini bilək. Saatın əqrəbləri yalnız sizin xeyrinizə işləsin. Sağ olun. Sabahınız xeyir.